Natiq bəy, önəmli mövzulardan biri də idxal monopoliyasıdır və demək olar ki, cəmiyyətdə bu proseslər müzakirə olunur. İnsanların əsas istəklərindən biri də odur ki, açın gömrüyü və insanlar istədiyi qədər müxtəlif ölkələrdən iş adamları, yəni ucuz, belə deyək, və sərfəli şəkildə bu məhsulları idxal etsinlər, daxili bazarda da rəqabət yaransın. Çünki hər nə qədər pərakəndə satış Azərbaycanda belli açıq olsa da, onun əsas mənbəyi olan idxal monopoliyadadır və bir haşiyə ayıraraq da onu qeyd etmək istəyirəm ki, siz də toxunarsınız bu mövzuya. Azərbaycanın uzun illər idxaldan asılılığının daha da artırılması və stimullaşdırılmasının əsas səbəbi məhz idxal monopolistləri olub ki, onlar bu bazarı itirməmək üçün yerli istehsala zaman-zaman əllərindəki o inzibati gücdən istifadə edərək əngəl olublar. Amma indi artıq Azərbaycan çörəklə sınana biləcəyi bir vaxta zamana gəlib çıxıb. Məncə, bu qərarların verilməsinin zamanı deyilmi? Əlbəttə ki, bu bayaq da qeyd elədim çıxışımda, bu xroniki xəstəliklər zaten var. Bəli. Xroniki xəstəliklər zaten Azərbaycan iqtisadiyyatına mənfi təsir göstərir və bunların da ən böyüyü məhz inzibatçılıqdır. Söhbət ondan getmir ki, hansısa bir inzibatçılar sərhəddə dayanaraq belə qaba formada kimlərinsə ölkəyə mal gətirilməsinin qarşısını kəsirlər. Söhbət hətta belə başqa çox qəliz mexanizmlərdən gedir. Elə bir şərait yaradıblar ki, bu inzibatçılar, məmurlara bağlı şirkətlər daha üstün mövqeydədirlər. Hətta sizə belə deyək də qaba formada qadağan olunmasa belə elə bir şərait, elə bir vəziyyət yaradırlar ki, insanlar özləri imtina edir bu işlə məşğul olmaqdan, çünki ziyanla çıxırlar, hər dəfə ziyan edirlər. Və bu da bu inzibatçılığın əsas komponentlərindən biridir. Ona görə də Azərbaycan hökuməti dəfələrlə bununla bağlı bəyanatlar verib, inzibatçılıqla mübarizə aparacağını söyləyib, məmurun biznesdən qoparılacağını, məmur biznesinə son qoyulacağını söyləyib, amma nə fayda? Yəni, heç bir faydası olmayıb. Bugünə qədər biz bu xroniki problemlərin getdikcə artdığının, hətta daha da kəskinləşdiyinin şahidi olmuşuq. İndi amma elə bir vəziyyət yaranıb ki, dünyada artıq daha kəskin və daha tez addımların atılmasına ehtiyac yaranıb. Əslində, bazarın tənzimlənməsində ən vacib element məhz rəqabətdir. Dünyanın hər yerində belədir. Rəqabət olan yerdə bazar tənzimlənir və qiymət artımının qarşısını alan əsas komponentlərə çevrilir. Amma mən şəxsən bunun əksini görürəm. Bəzi dövlət və hökumət nümayəndələrinin, bəzi deputatların açıqlamaları oldu ki, dövlət tənzimlənməsi olmalıdır, qiymətləri də dövlət nəzarəti olmalıdır. Hətta belə bir Sovetdən qalma terminologiyada işlədirlər ki, işbazlara qarşı mübarizə aparılmalıdır, müttəfiqliyə qarşı mübarizə aparılmalıdır. Bunların hamısı Sovetin keçdiyi yoldur və bacarmadığı, bu məsələlərdə uğur qazana bilmədiyi yoldur. Sovet neynirdi? Dövlət tənzimləyirdi qiyməti, güya müttəfiqliklə mübarizə gedirdi, amma nəticədə piştaxtalarda heç nə yox idi. Amma alverçilərdən alırdı, belə demək mümkünsə, ya piştaxta altından daha baha qiyməti alırdı. Yəni, dövlət hansı sahədə qiyməti tənzimləməyə girişsə, o sahədə qıtlıq olacaq. O sahədə sonradan daha böyük bahaçılıq yaranacaq. Ona görə də bu Sovet terminologiyası və Sovet kafasından necə deyərlər imtina edib, normal bazar iqtisadiyyatı, normal rəqabətli mühit qurmaq lazımdır. İndi bu həyati və dövlət marağına uyğun bir addım olmalıdır. Çünki başqa yol yoxdur.